Надіявся я, а задохло. Hacıyev Səyyad Azad oğlu 16 Mart 2001-ci ildə Zaqtala rayonunun Bazar kəndində anadan olmuşdur. 2016-cı ildə Bakı şəhər Suraxanı rayonu 316 nömrəli orta məktəbinin 9-cu sinfini bitirib. Həmin ildə Bakı şəhər Dövlət Dəmir Yolu liseyinə qəbul olunub. 2019-cu ildə liseyi bitirib və il ayında səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin Zaqtala rayonu şöbəsi tərəfindən həqiqi hərbi xidmətə çağırılıb. 2020-ci ilin oktyabr ayının 17-sində Tərtər rayonu Suqovuşan istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsinə yüksəlib.